Şuşa şəhərinin içməli su təchizatının yaxşılaşdırılması ilə bağlı təsdiqlənən tədbirlər planına uyğun olaraq, ərazidə ilkin mərhələdə magistral su kəmərinin bir hissəsinin tikintisinə başlanılıb. Bunu Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbraylı deyib. O işlərin görülməsi üçün artıq vəsaitin ayrıldığını da bildirib. Ümumiyyətlə, təxirə salınmaz tədbirlər proqramı nəyə nəzərə tutur? Şuşanın hər iki mənbəyində, həm Kirsdə, həm Zarısılda yenidən qurma işlərinin aparılması, sonra işğaldan əvvəl Sovet dövrü tikilmiş kiçik Kirs, Şuşa magistral su kəmərinin tamamilə yenilənməsi, yeni orada Polad magistral kəmər çəkiləcək. Eyni zamanda Şuşa şəhərinin daxilində 6 kilometr paylaşıcı şəbəkənin qurulması və hər birinin həcmi 500 kub metr olan 3 yeni su anbarının tikilisi. Və bu işlər həyata keçiriləcək. Artıq biz təxirə salınmaz tədbirlər proqramını, belə deyim, vacib hissələrindən biri, hansı ki o bugün Zəfər yolu, yəni Füzuli Şuşa yolunun marşrutundan keçir. Eyni zamanda Şuşa şəhərinin girişində yeni elektrik yarımstansiyası tikilir və yarımstansiyanın ərazisindən keçən hissələrdə biz magistral su kəmərinin həmin hissəsini tikirik ki, digər işlər yubanmasın, onlara maneçilik törətməyək. Deməli 1,8 km uzunluğunda 530 mm diametrli polad borulardır. Su qəbul edici kameradan Şuşa şəhərinə qədər artıq onun müəyyən bir hissəsi tikilib, hal-hazırda tikinti işləri davam edir və biz bu ərazini tez tikib həmin o yol və belə deyim elektrik işçilərinə təhvil verəcək ki, orada onlar öz işlərini görsünlər ki, layihələr, nəzərdə tutulan işlər vaxtında həyata keçirilsin. Anar Cəbraylının sözlərinə görə növbəti mərhələdə işlər Şuşa şəhərinin təsdiqlənəcək baş planına uyğun olaraq görüləcək. Bura şəhərin digər ərazilərini əhatə edəcək paylayıcı şəbəkələrin yenidən qurulması, Şuşa şəhərində həm içməli, həm də tullantı su təmizləyici qurğuların tikintisi daxildir. Hazırda Şuşa ərazisinə kiçik Kirs və Zarslıdan ayrı-ayrılıqda su xətləri daxil olur. Amma yeni layihədə bu qəbul edici kameralar yenidən qurulacaq, bu mənbələr əlaqələndiriləcək. Beləliklə hər iki kəmərdən su həmin kameraya qəbul edilərək buradan bir kəmərlə Şuşa şəhərinə veriləcək.